Baxın, yaxından baxın, zəhmət olmasa Nərmanov baton çörəyi göstərirəm. Kanalımızın qaynar xəttinə müraciət edən Bakı şəhər sakini Ara Supermarketlər şəbəkəsinin Nərmanov rayonunda yerləşən mağazasından aldığı ərzaq məhsulunda üzləşdiyi xoşagəlməz vəziyyətin görüntülərini Kanal 13-ün qaynar xətti ilə bölüşüb. Görüntülərdə üzərində Nərmanov baton çörəyi etiketi olan paketdəki çörəyin içindən naməlum cisim və ölü həşərat çıxır. Həmin video görüntüləri sizlərə təqdim edirik. Təsəvvür edin, çörəkdir, bərəkət dediyimiz çörəkdir. Çörəyi adam oturub ac vaxtıdır, iştahla, həvəslə yeyən vaxtı içindən naməlum bir cisim çıxıb. Qeyd edim ki, Araz Market'dan alınıb və son dönəmdə ümumiyyətlə sosial şəbəkələrdə Araz Market haqqında şikayətlər artır. Zəhmət olmasa kameranı yaxınlaşdır. Bax. Və bu çörəyi 6 aylıq hamilə olan bir şəxs yerkən önünə çıxdı, çox pis oldu, ürəyi çox pis oldu, baxın. Yəni buna kim cavab verəcək? Deyim ki, misal üçün, ya bu müəssisəni cərimə eləyəcəklər, ya marketi, cərimə ilə də işlər həll olmur. Bunlara ən ağır cəzalar olmalıdır. Bir dənə qurta yaxından baxın, zəhmət olmasa. Mən bunu çıxarmaq istəmirəm, yapışıb bura, yəni baxın, görürsünüz. Bunlara ən ağır cəzalar olmalıdır, ən ağır, hətta çıxarım istəyirsiniz qurtulmaq. Baxın, baxın, yaxından baxın, zəhmət olmasa operatorumuzda iyrəndiyi üçün göstərə bilmir. Baxırsınız və qurtu görürsünüz. Yəni, bu nədir də? Yəni, bu nə deməkdir? Mənə çatmır. Bu nə deməkdir? Baxın, burada da qeyd olunub. Nərmanov baton çörəyi göstərirəm. Tarix, ayın 18 avqust, saat 16:32-də Araz Marketin Nərmanov rayonu Məmmədzadə küçəsindən alınıb. Bu gördüyünüz çörək. Bunlar haqqında ciddi tədbirlər görünmədikcə, bax, hələ çörəyimizdən qurt da çıxacaq, ilan da çıxacaq, anakonda da çıxacaq, nə bilim, daha nələr çıxacaq ki, çörəyi satan insan, çörəyi bişirən insan ilk növbədə özü çörəyə hörmət qoymalıdır. İlk növbədə özü çörəyə hörmət qoymalıdır. Sonda onu demək istəyirəm ki, Allah bizləri çörəklə imtihana çəkməsin.